Əslində yemək bişirdiyimiz halda kuxnanı təmizləmək eyni anda çox gözəl bir şeydir. Amma bu günləri həm başım ağrıyırdı, həm də o həvəsdə deyildim. Heç bilmədim ki, yeməyi necə bişirdim, necə çəkdim, necə paylaşdım. Ona görə də düşündüm ki, yeməyi tezliklə bitirim, uşaqlarımla bərabər yemək yeyim. Ondan sonra mətbəxi yığışdıraram. Həm sizin üçün çoxdan da çəkmədiyim təmizlik videosu çəkərəm, həm də bərabər söhbətləşərik. Bu günləri videoda da qeyd elədiyim kimi uşaqlara kotletlə püre eləmişdim. Özümüz yedik, sonra da dalda qalan uşaqlar da gəldilər, yedilər və ən son mətbəxə girindik. Biri var dağılmaq, bir də var ki, dağım idi mətbəxim. Əvvəlcə stolun üstü ilə başladım. Stolun üstündəki bütün boş qabları yığdım. Bir də dünəndən biraz toyuq eləmişdik. Onun ətləri qalmışdı. Onları da küçə heyvanlarına yığdım. Mən Instagram səhifəsindən abunə olanlar, orada gündəlik storylərimi izləyənlər bilirlər ki, mən ümumiyyətlə artıq qalan yeməkləri, ya sümükləri atmıram. Hətta toyuğu pişirəndə toyuğun dərilərini belə bir yerə yığıram, ya baldızımın pişiklərinə göndərirəm. Onun həyətində 6-7 ədəd pişik var, ya da küçədəki heyvanlara verirəm. Eləcə də evdən qalan qırıntı yeməkləri. Və bunu demək olar ki, mətbəxdə yeməyə qalan hər kəsə məsləhət görürəm, mütləq. Küçə heyvanları elədilər ki, yəni onlara sadəcə biz baxa bilərik. Biz baxmadıqda da onun da ki, sadəcə Allah xatirinə edirsən. Vallah, billah onun qarşılığını Allah insana tamam başqa cür şəkildə mütləq ki, yetirir. Mən bunun dəfələrlə şahidi olmuşam. Artıq qalan yeməkləri də belə kloka yığıram ki, sabahları küçədəki heyvanlara verəcəm. Daha sonra stolları stolun üstünə qoyuram ki, çünki yerləri təmizləyəcəyik. Artıq gecə saat olduğuna görə tozlanamaq mümkün deyil. Süpürəcəm. Ona görə də stolları stolun üstünə qoyuram. Siz burada mənim şalvarıma fikir verməyin. Evdə ən rahat şalvar odur mənim üçün. Çox rahatdır. Ona görə də onunla bərabər hərəkət edirəm. Daha sonra o birisi mətbəx dəzgahının da üstünü yığışdırdıqdan sonra artıq qabları yığışdırmağa keçirəm. Bütün qabları sudan keçirdikdən sonra qabıyana yığırıq. Yəni içində çirk falan, zibil falan olmamalıdır. Çünki qabıyanın filtrini tutar və qabıyan yaxşı qablarınızı yumaz. Qabıyan demək olar ki, mətbəxdə xanımların ikinci əlidir. Mən çoxdan da əlimdə yuyurdum. Amma son 2-3 gündə dedim birdən qabıyan xarab olar, işləməz. Ona görə qoşdu, deyirəm, ay Allah, mən bu qabıyanı niyə qoşmuram? Neçə vaxt özümə səndəmə yenə zülm etmişəm. Bu arada da kapsulun biri partlamışdı və o birisi kapsullara yayılmışdı. Hamısı bir-birinə yapışmışdılar. Ona görə ayrı bunları belə salfetka üzərinə düzmüşəm ki, bari qalanlar da əldən getməsinlər. Çünki qabıyan tabletləri də elə ucuz deyirlər. Daha sonra keçirəm burada əldə qalan qabları, hansı ki qabıyana yerləşmir, qapaqlar, ət çəkən maşın və nə bilim bir-iki dənə yemək bişirdiyim qazan, onları da əlimdə qab şampunu ilə şampunluyuram, duruluyuram və kənarda çay dəsmalının üzərinə yığıram ki, suları çəkilsin. O günləri başıma bir hadisə gəlib. Şkafı açıram, şkafdan çox kəskin bir qoxu hissi gəlir. Ay Allah, bu nə idi? Baxıram, hamısı da plasmas qablar. Ən axırda da ət çəkən. Düşündüm, bu 100% ət çəkəndən gələcək və ət çəkən qabın için sökmüşəm. Sən demə, lap dibdə biraz belə soğan qalıb. İnanın, o kiçik soğan bütün şkafın içine necə ifunət bürümüşdü. Çıxardıb yumuşam təzdən, şampunlamışam şkafın içini falan. Neçə dəqiqədən sonra şkafdan iyi çəkilib. Ən adi bir şeylə. Ət çəkən maşını da təmiz yuyduqdan sonra keçirəm qaz üstünə. Demək olar ki, qaz sobasını mən gündə 2 dəfə, ya səhər ya axşam yuyuram. Amma qabıyanı gündə bircə dəfə doldururam. Səhər yediyimizi də, günorta yediyimizi də qabıyana doldururam və axşam 1 saatlıq rejimə qoşuram. Tərtəmiz gül kimi edir. Sadəcə ayda bir dəfə, o da baxır sizin necə qabıyan işlətməyinizə. Duzunu falan tökürəm, vəssalam. Bu da gecə təmizliyi. Söhbətləşə bitirdik. Bugünlük isə məndən bu qədər. Hələlik.